qorxusun ki, nəsə var. Ancaq bir dənə olanda, heç nəyində yoxdur, bir dənə evim var. Deyirlər, bunun başı çatmır. Elə oldu ki, düzün deyim, sonra atamın evində qoydum. Bir şey olsa, neyinəcəksən? Mənim vaxtım getdi ki, atama, yaxınlarıma özümü sübut eləmək üçün yenə də, o sübut eləmək ki, bu mümkündür yəni. Həmin o bank o bağlanıb, indi işləmir də. Yəni, haradan almışam, nə eləmişəm, onu da izah edəcəm. Mən kredit götürdüyümə görə bağlamayıb, bu sübut bağlanıb da, yəni. Burak Öçüvitdə biz, o video var, deyir, bak, o gəlirəm, o mən demişəm, onu versinlər. Yəni, bugün fikirləşsin ki, sən bir neçə il sonra Baş sponsor Inline AS su filtri mərkəzi. Qardaş, bu nə əziyyətdir çəkirsən? Nə vaxta qədər evə su daşıyacaqsan? Biz necə eləyim, qardaş? Problemin həlli buradadır. Gəl mənlə. Motivator Azərbaycan layihəsi 4-cü ilini inşallah qeyd eləyəcək. O barədə də lotereya oynanılacaq və tədbirdə Azərbaycanın ən önlü idmançıları, iş adamları, yəni onlar iştirak edirlər. Və məqsədimiz nədən ibarətdir ki, ümumiyyətlə, gəncliyə dəstək, gənclərə dəstək və uğurlu gələcəyə doğru da məqsədimiz ondan ibarətdir ki, hər birimizin inşallah ki, burada mən əksəriyyət tələbələrlə danışanda başqa cür mövzulardan danışıram. Burada tələbə var burada, yəni bir dənə zəhmət olmasa qaldırsın. Yəni çox bir az sayda, yəni tələbələ burada demək olar ki, öz həyatını quran insanlardırlar ki, və hamımızın məqsədi nədən ibarətdir? Öz övladlarımızın inkişafı daha da yaxşı olsun. Yəni, Azərbaycan daha da yaxşı inkişaf eləsin. Bizim məqsəd odur, motivator olaraq motivasiya maksimal dərəcədə verək ki, insanlar ən azından getdiyi yeri görsünlər. Ay bala, qıraqdan su içmə demədim, a bala. Artıq bu cümləni övladlarınıza deməyə ehtiyac qalmayacaq. Bizim sizə şad xəbərimiz var. Övladınızın sağlamlığını düşünürsünüzsə, şəbəkə suyunun təmizliyini bizə həval edin. Necə ki bunu Dünya Karatesinin qara brilyantı Rafael Ağayev etdi. Eksklusiv sifariş ilə Türkiyədə istehsal olunan və Rafael Ağayevin adına həsr olunan Black Diamond su filtrlərini sifariş etmək üçün elə indi müraciət edin. Nağd pulunuz yoxdursa, o da problem deyil. Artıq avadanlıqları ilkin ödənişsiz, faizsiz, komissiyasız. Üstəlik, daxili kredit şərtləri ilə, həmçinin müxtəlif taksit kartları ilə da əldə edə bilərsiniz. İndi zəng et. Kampaniya məhsul bitənə kimi etibarlıdır. Telefon 055-255-9989. Inline AS. Maksimum barədə danışıram öz kollektivimdə, öz şirkətimdə də. Hər bir şeyin qədrin bilməli. Fəsil də elə bir şeydir ki, qışda soyuq olanda yayın qədrin biləcəksən, yayda isti olanda da qışın qədrin biləcəksən. Ona görə hər bir şeyin... Mən istəyirəm, gəlin bu soyuq havada, ən azından burada kim məcbur gəlib? Bir dənin qaldırsın zəhmət olmasa. Düzün danışaq da, yəni şöbə müdürü icadı, məsələn, tapşırıb. Yəni biz məcburiyyət... Siz gəlmişsiniz. Yəni, indi bu söhbətdən sonra məcbur gəlmişdiniz, düzdürmü? Bura qədər. Bundan sonra gedmək istəyirsiniz? Məcbur oturmuşsunuz, yoxsa necə? Yəni, normal. Gəlin belə eləyək, bilirəm, iş vaxtı bitib, həm yorğunçuluqdur da. Mən bu günləri xanımlarla biz danışdıq. Mən öz qrafikimi dedim, öz planımı dedim ki, məsələn, saat 10-dan çəkiliş,
Kamil Zeynallı ilə saat 2-də o biri çəkilişlər, axşam gəldim, iş görüşməm, yəni güclə gəlib çatdırdım. Yəni qrafikimiz çox sıxdı da. Sizdə də həmçinin elə. Başa düşürəm ki, insan biraz necə deyirlər, o işdən sonra adam yorulur da. Ancaq mən istəyirəm ki, biz biraz necə deyim, enerji, biraz enerji toplayaq və enerjini toplamaq üçün biz nə etməliyik? Yəni nəyə? Yox, oynamaq da olar, problem yoxdur. Oynamaq da olar. Ən azından gəlin bir dənə alqışlayaq, bir dənə prosto ayılaq bir dənə. Sat qrup deyilən bir şey var, hansı ki biznesmenlərlə o toplantılarımız olur, gənclərin qabağında, idmançılarla. Ancaq siz həqiqətən xalqa xidmət göstərirsiniz deyə, həqiqətən sizə alqış düşür. Çünki bu asan xidmət yaranandan o qədər insanlara yəni, kömək olmuşsunuz. Ona görə həqiqətən mənim üçün də biraz bu fəxirdir ki, sizin qabağınızı mən çıxış edirəm və çalışacağım ki, maksimum çıxışım, necə deyim, mən təklif gələndə ki, asan xidmətdə çıxışla çox sevindim həqiqətən. Çünki həqiqətən burada hər adam gəlib çıxış eləyə bilmir. Ona görə çox sağ ol bildirirəm. Alqışladıq. İndi gəlin alqışı biraz fərqli eləyək. Biri var alqışlayırsınız. Düzdürmü? Biri var ki, hər bir insan öz istədiyi bir necə deyim, məqsəd var, arzu var. Düzdürmü? Hər insan arzusuz yaşamır da. Arzusuz insan demək olar ki, ölü bir insandır da. Hərənin kimin arzusu yoxdur? Hamının arzusu var. Kimin arzusu var? Hamı da var, düzdürmü? Və insan nə qədər pozitiv düşünürsə, insan nə qədər o, necə deyim, o həyatından zövq alırsa, o qədər də o insan hər şeyi əldə eləyir də, düzdürmü? Gəlin, alqışlayaq, necə alqışlayaq? Alqışımızı nə edirik? O istəyimizi, o arzumuzu fikirləşə-fikirləşə və onun çin olmağına görə ürəkdən alqışlayaq. İndi bugünkü günləri, hə, bu günləri, hə. Çox insanlar da onları düşünə baxanda, deyil, əşbinə danışırıq. Bu mümkündür, bu mümkündür, yəni bu da oturub ağıllı-ağıllı söhbət edir də. Mən razıyam, treningdən sonra hər biri bizlə oturum və dediyim məsələlərlə bağlı, söhbətlərlə bağlı, keçmişimlə bağlı hər biri bir-bir-bir-bir onu subut edeyim. Yəni problem yoxdur. Kim olmuşsan, harada olmuşsan, adam vardı neysə görə, neysə yalan danışır ki, qarşıda duran insana nəsə bir, necə deyim, bir yaxşı, diqqət çəksin, nəsə inandırsın, nəsə desin, bu mənə olmayan şeyi danışsın, yalan desin. O, faciət. Çünki sən olmayan bir şey danışırsansa, sən birincisi günah qazanırsan, ikincisi də qabaqda olmayan, yəni olmayıbsa, o nətər, yəni eləməmsən, bunu necə deyə bilərsən, eləmişəm. Ancaq bu günləri mən bilmirəm, Allahın işidir. Bilmirəm, özümün, necə deyim, o məqsəd yönlü olmağımdır. Yaxud da mən çalışmışam hər bir, nə işi görürüm, nə çətin olsun, çətin olsun. Ancaq ki, düzgün olsun. İnsanlar günləri hər yola əl atırlar və onun o yolda neysə əldə etmək üçün, necə, yəni, necə deyim, bu, nə bilim, o məqsədə çatmaq üçün hər yola da, yəni pis yollara da əl atırlar, o məqsədə çatın. Yalan danışırlar, özlərini düzgün aparmırlar. Ancaq başa düşmürlər ki, ora çatsa da onun axırı olmayacaq da. Yəni, neynisən elə, düzgün elə. Neynisən elə, yalan danışma da. Yəni, bu günləri mən burada, bu boyda insanın içində neysə yalan danışsam, mən burada bir saat, saat yarım danışacam və burada çıxanda da mən həmişə treningdən sonra mən belim tərir. Niyə? Çünki canla danışıram da, yəni mən yəni çalışıram ki, maksimal dərəcədə o effektli danışım da. Yəni bir nəfər mənə yəni yalanımı tutsa, hamıya danışsa, mənim buradakı əziyyətim gedəcək boşuna. Ona görə mən nə edirəmsə eləyim, çalışıram ən birinci nəyin düzgün olum. Yəni məndə deyiləndə nəsə hansı bir hərəkətimdə səhv olmasın. Ona görə mən burada bəzi insanlar var, ola bilər ki, nəysə inanmasınlar, nəysə desinlər ki, bu boş danışır da, nəsə bu normaldır da. Yəni bu həmişə bu belə bir şey olub. O pesimist var, optimist var. Optimist insan nə edir? Optimist insan oturur, hər şey yaxşı baxır, yaxşı düşünür, o da uğura gedir. Və var hansı ki pesimist, nə olur olsun, deyir, əşşi, elə də alınmayacaq, elə də bu daydanış olunur. Yəni, mən danışıram burada, düzdürmü? Danışırsam, indi danışsam ki, bu eləmişəm, bunu eləmişəm, deyəcəksən, bu mümkünəti yoxdur da bunu eləməyə. Bu ya dayday olmalıdır, ya da kimsə, mənim dayım var, daydaydır, dayımdır da, yəni, bir Allah onun canını sağ eləsin. O, mənim bugünkü günləri, mənim nəyəsə əldə etməyimdə bu günləri böyük əməyi oldu. Necə? Bəzi vaxtda deməklə ki, bunu da alınmayacaq. Vəni, yəni, bu həmin insanlardandır ki, hansı ki, deyirdi, Allah onun canı sağlasın. Yəni, mənim dayımdır, onu çox istəyirəm. Yəni, o həmişə də olan danışanda deyirəm, day-day, bəs deyirdi, nə bunu da alınmayacaq, bunda mümkün deyil, nəsə belə bir şey. Ancaq ki, o mən nəsə, necə, o nəyəsə əldə eləmişəm, nə düzdürmü? Ancaq o söz mənim yeni yadımdadır.
Yani iş hayatımda, işe başlayanda insanlar neyinirler? Yani işlemeye gedmeye yok ha. İş qurmaq söhbəti gedir də, yəni də, məsələn, biznes qurub qurursan. Biznes qurmaq üçün nə lazımdır? Pul, düzdürmü? Yo, biznes ideya bildim. No, pulsuz onu eləmək olmur axı, pul lazımdır, investor lazımdır, nəsə kimsə qoy, nəsə. Mən prosto pula gətirib çıxardırdım, niyə? İdeya aydındır, razıyam. Mən işi quranda, öz şirkətimi də, su filtrlər şirkətini quranda, pul yox idi, da aydın məsələdir. Pul da yoxdursa, işi qurmaq olmur da. Bu günləri investor cəlb eləmək üçün də sən nəsə eləməlisən ki, o investor sənə inansın. Yəni sıfırdan heç bir investor heç kəsə inanmır. Yəni biraz investor inandırmaq biraz çətin məsələdir. Ona görə nəsə özün eləməlisən, tərpənməlisən, nəsə çünki nəsə var. Daha sıfırı görməsin. Ən azından gəlib 5 dənə işi görsün, 3 dənə aparat görsün, satış görsün, baza görsün, nəsə görsün. Yəni mən keçdiyim yolu deyirəm. Hansı ki bunu mən o formadayam. Və istərsəniz pul da yoxdur axı. Pul hardandır? İndi onu mən qayıdacağam ki, hardandır? Ofisant adamım mən, qapıda durmuşam mən. Pul hardandır mən? Əskəriyə getdim, qayıtdım. Nəsə eləmək. Kirby şirkətini kimsə tanıyır? Kirby, pulisos. Eşitmişsiniz də, hə? Mən orada satıcı olmuşam. Qapı döyürdülər. Mən 2009-da, 2008-də ailə qurdum, 2008-ci ildə. 2008-dən 2014-ə qədər. Statistikada, Babəkdə, yəni çox adam orada məni tanıyır. Niyə? Çünki mən satıcı olmuşam, sonradan keçmişəm, bu satıcıları öyrədən olmuşam. Yəni mən treninqləri mən keçirdim, toplantıları mən keçirdim, motivasiya mən verirdim bu şəkildə. Prosto ayaqlarını oynayırdıq orada. İndi xanım dedi, bir oynamaq, hə. Sabah da bir şey olsa, nə edəcəksən? İşdə biraz qəliz işdir də. Mənim vaxtım getdi ki, atama, yaxınlarıma özümü sübut eləmək üçün yenə də. O sübut eləmək ki, bu mümkündür, yəni. Bu mümkünniyyəti var. Ondan sonra isə, iş gedəndən sonra atam özü sayırdı ki, nə qədər satış oldu, necə oldu. Elə oldu ki, düzün deyim, sonra atamın evində qoydum. yəni bu öz evimdən sonra da işdir də, kredit, biznes, iş qurmalısan. Sonra, yəni, Allah ölənənizi rəhmət eləsin. Onda papa sağ idi. İndi papa sağ deyil. Onda hə, yəni ondan inandırdım deyə, oca papa inandı ki, mən oca uşaq deyiləm. Yəni bu mümkündür və bu, yəni burada necə? Məndə alındı deyə işi göstərdim, şirkət böyüdü. Mənim pandemiyadan qabaq 500 nəfər işim var idi. Yəni dedim ha, çıxanda problem yoxdur, çıxaq, sübut eləyəcəm, şəkil, video, tədbirlər. Yəni nə deyirəmsə sübutla, faktla. Hansı bankdır deyəcəm, necə oldu? Yəni, prosto, həmin o banka o bağlanıb, indi işləmir də. Yəni, haradan almışam, nə eləmişəm, onu da izah eləyəcəm. Yəni, ola bilərdi insan, o bağlanıb da bankdır, bankdır da bağlana bilər də. İndi mən kredit götürdüyümə görə bağlamayıb, prosto bağlanıb da, yəni. Həmin o banka idi ki, hansı ki, kredit idi, o mənə çox çətinliklə verdilər. Krediti. O notariusa gedirdim, notariusa qayıdırdım, gəl o sənədi mənə pul ver. Ha, yox, yenə qayıt notariusa, yenə gedirdim notariusa. Yəni o momentə çatmışdım ki, uca ağlamaq istəyirdim əsəbdən. Amma məni niyə incidirsiniz? Mən axı bir neçə il sonra gənclərə, asan xidmətə, səhnədə durmaq istəyirəm axı. Sonradan mən axı danışmaq istəyirəm axı necə olub, nə tər olub. Yəni çətinliklə oldu. Ondan sonra həmin banka gedəndə dedilər ki, orada oturma, burada otur. Burada oturma, orada otur. Gəlin həmin o bankı da alqışlayaq, bir dənə o banka da alqış düşür. Çünki o vaxt o bank mənə pul verməsəydi, mən indi hal-hazırda burada durmazdım. Süper, ondan gözəl nə ola bilər? Yəni, bugünkü günləri hər bir insan hansı halındadırsa, reallıqla danışaq, otur. Hər gününə şükür eləməlidir. Hər anına şükür eləməlidir. Buradan bugünkü günləri biz indi danışırıq, qışdır, soyuqdur, ancaq oturmuşuq istəyir də. Ancaq bugünlə Türkiyədə bəla olub, hansı ki, insanlar günlərlə çöldədilər. Yəni biz bugünkü günləri iPhone 14-də fikirləşəndə. Dostu iPhone 14-də. Biz fikirləşək ki, məsələn, insan var ki, bir gün nə telefon istifadə edirsiniz? Bəli. Hansı telefonu istifadə edirsiniz? Göstər, problem yoxdur. Mən də göstərim. İndi o biri cibindəkini də göstər də, yəni. Aha, əla. Məndə yoxdur. Məndə açardı. Verə bilərəm. Yox, etəc yoxdur. Yəni, bu günləri, yəni mənim istifadə edən telefon budur. Nokia, yəni hamıya məsləhət görürəm, Nokia. Connectim. Nokia niyə istifadə edirəm? Çünki adına xoşum gəlir. Məsələn, yadınıza gəlir də qabaqlar Nokialar.
kimlərdə istifadə edirlər, o yananda elində nə əllər gəlirdi, connecting people yazırdı da insanlar nəsə. Kimin bundan başqa? Məndə. Biz demişdik ki, səmimi olacaq. 100% var. bu da necə olub? Məndə də öldü, yəni bunlarda. Mən istifadə eləmirəm. Yəni mən dostlarımız var, bizim çox dostlarımız var idmanda. Yəni ki, çox insan mənə deyir ki, maraqlıdır, sən media işlədirsən idman, nə bilim, inşallah bu yaxınlarda Motivator Kids də çıxacaq uşaqlarımız üçün. Çünki bizim hər şeyimiz uşaqlıqdan gəlir və seçilən uşaqlar hansılar idmanda, musiqidə biz onları çəkəcəyik ki, motivasiya olsun başqa uşaqlar üçün. Bir də ödənişsiz deyək. İnşallah. Uşağın var qardaşım. Allah var. Bəli, bəli. Problem yoxdur. Uşağın hardasa nəsə nailiyyəti varsa, mən sənə söz verirəm ki, sənin uşağını çəkəcəm. Yəni uşaqlar mənim üçün svetoyudur da, yəni hər şeydən vacib olan. Bir də ki, Motivator Woman. Bu gün çox adam baxır, indi kimsə izləyirsə, baxırlarsa, çox adam narahatçılıq eləyir ki, ancaq kişilər. Motivator Man işləməlidir ki, sonra inşallah Motivator Woman'da çox adam var ki, hansı ki çəkilmək istəyir, inşallah ki, ola bilər burada insanlar olsun ki, onları da gələcəkdə biz çəkək. Hansı ki məqsəddi gələcəkdə. Ümumiyyətlə burada, aydın məsələdir, dövlət işidir, burada işidir, düzdürmü? Kim gələcəkdə biznes qurmaq istəyir? Bunu verə bilərəm də yəqin ki. Hə. Çox adam var ki, ha, biznes, ha, gələr. ha, yəni bu da necə oldu ki, Rafael Ağabey tanıyırsınız da, yəni idmançı, ha, dostumuzdur. Mən də bundan istifadə edirəm. Kickboks gecəsi gedir, gecə. O Burak Özçivik'in gələn vaxtı, kim bilir, kim, yayıda Burak Özçivik gəldi axı şəhərə. İnşallah sənə mən nömrəsini götür, mən dəvət edəcəm. Mən valla səni dəvət edəcəm, Allah haqqı, yəni söz verirəm ki, elə yerlərə mən səni dəvət edəcəm, Allah qoysa. Bir də ki, ondan başqa, məsələn, kickboks gecəsini biz təşkil elədik. Burak Özçivik'de biz, o video var, deyir, Baku gəlirəm, o mən demişəm, onu versinlər. Yəni, bugün fikirləşsin ki, sən bir neçə il sonra, yəni bu idmandır, böyük tədbirlərdir, yəni buradır, mənim üçün bura həqiqətən böyük bir yəni, məqsəd idi, böyük bir yer idi. Və mən bunu yəni mən bugün desəm ki, mən razıyam, mən ucu dayanacam. Mən çox adam var ki, mənim yanında işləyənlər, odur, məsələn, çox adam deyirlər ki, bu nə inir, nə tərləyir, hər bir narazıdır. Ömrü boyu narazıyam, çox belə narazıyam ki, bu nədir, bu nə videodur, bunu da, bu mağnısı pisdir, bu belədir. Yəni, bugünkü günlər, məsələn, çox narazıyam. Çünki o narazıçılıq olmazsa inkişaf olmaz. Mən deyirəm ki, mən hər şey mükəmməlliyinə girir. Bugün gelmişəm, zala baxmışam. İnşallah ki, 2-3 aydan sonra ekskluziv olaraq bu ərazidə zal açırıq, Motivator zalı, inşallah. Yəni, qardaş, gözləyirəm səni, inşallah. Ancaq bir dənə olanda deyirlər bunun başı çatmır.